Salam, əziz müəllimlər və abituriyentlər. Bugünkü videomuzda sizə belə bir sualın izahını verəcəm. Sualımız düzdür, yəni digər suallara baxanda nisbətən çətindir. Rahat şəkildə başa salmağa çalışacağım ki, aydın olsun da hər birinizə. Uşaqlar, eləcə də əziz müəllimlər, sualın izahına keçməmişdən əvvəl qeyd eləmək istəyirəm ki, yəni bilirsiniz ki, səhifədə paylaşdığım sualların hər birinin izahı bugünə qədər açıq oldu. Yəni, hər kəs görə bilir. Yəni, bu sualı da paylaşacağım. Yəni, videoda bir şey qeyd eləmək istəyirəm ki, əvvəl də video paylaşmışdım ki, WhatsApp-da ödənişsiz qrupumuz var. Əgər kimlər hər gün belə paylaşılan sualların izahını, yəni testi paylaşıram, siz yazırsınız, sonra mən izahını göndərirəm, siz izahına baxırsınız. Əgər kimlər bu tip sualların izahını rahat şəkildə, aydın şəkildə başa düşmək istəyirsə, ödənişsiz qrupumuza, yəni WhatsApp-da yazsın, nömrə qeyd eləyəcəm. Kim müəllimə, məni həmən qrupa salın, adınızı qeyd eləmək kifayətdir. Nömrənizi həmən qrupa salacağım və hər gün atılan test tapşırıqlar sizə də gedəcək və siz də yazandan sonra mən onun axşam izahını paylaşıram və siz o izahlara baxaraq çətin və asan, yəni hansı sualı düz yazmışsınız, hansını səhv yazmışsınız, öyrənmiş olursunuz da. Həm də səhv yazdığınız sualların izahına baxanda artıq onlar sizə aydın olur. Əgər kim istəyirsə, WhatsApp-da yazsın. Paylaşdığım sualların bilirsiniz ki, açıq idi izahları. Yəni, açıq şəkildə paylaşırdım ki, hər kəs görsün, izahları görək sizə rahat şəkildə başa düşülürmü, aydın olurmu. İndi də, yəni, indən sonra yenə deyirəm, paylaşılan suallar bağlı olacaq səhifədə. Əgər kimlər hər gün bu tipli suallar görmək istəyirsə, işləmək istəyirsə, onların izahını tam rahat şəkildə aydın başa düşmək istəyirsə, qrupumuza qoşula bilər. Yenə deyirəm, qrupumuz ödənişsizdir. Sadəcə WhatsApp-da yazmanız kifayətdir ki, sizin nömrənizi qrupa əlavə edin. Yazanda da adınızı yazın, kifayətdir. Nömrəniz qrupa əlavə ediləcək. Keçək sualımıza belə bir sual verib. Yazıb ki, eyni kütləli qapalı 3 qab verilib. Deməli, uşaqlar, eyni kütləli 3 dənə qab verilib, gördüyümüz kimi. Birinci qab, ikinci qab, üçüncü qab. Yazıb birinci qabın qazla dolu kütləsi, ikinci qabın qazla dolu kütləsindən 2,5 qram azdır. Üçüncü qabın qazla dolu kütləsindən 4 qram çoxdur. Yazıb X qazının molyar kütləsi 6 ay üstə gəl 4 moldur. A ədədi milidium xəstəliyinə qarşı mübarizədə istifadə olunan maddənin tərkibindəki P element sayının neçə faizini təşkil eləyir? Uşaqlar, milidium xəstəliyinlə yanaşı qarşınıza belə bir xəstəlik də çıxa bilər, oidium. Bu, hər iki xəstəlik, belə deyək də, xüsusən də üzümdə rast gəlinir, çox rast gəlinir. Yarpaqlarında bu xəstəliyə çox rast gəlmək olur. Milidium xəstəliyinə qarşı mübarizədə istifadə olunan o maddədə bildiyimiz üzrə misk porosudur, kuprumeso 4/5 molsudur. Hətta ona el arasında göydaşda deyirlər, yəni bilər, müəllimlərimiz bilər, yəni bilməyənlər də öyrənsin. Keçək sualımıza. Hə, bir də aşağıda yazıb ki, qablarda qazların molu eynidir. Buna diqqətli olaq bu cümləmizə. Görək nə deyir indi burada. Deməli, uşaqlar, bircə dəqiqə qablardakı maddələri yazın. Aha. Deməli, birinci qabda nə var? Birinci qabda N2O, şənləndirici qaz. İkinci qabda C4H6. Üçüncü qabda olan qazı bilmirəm də, nədirsə bir maddədir, X. İndi mənə deyir ki, aşağıda yazıb ki, qablarda qazların molu eynidir. Uşaqlar, bunların mollarını bilmirəm, amma mənə deyir eynidir. Hamısına yazıram bir Y. Əslində, X yazmaq istəyirdim. Prosto burada da bu maddə naməlum X-dən işarə olunub deyə, ona görə də X yaza bilmədim ki, X-lər qarışmasın. Aha, deməli, hamısı bərabər moldadsa Y yazdım. Davam eləyək sualımıza. Aha, deməli, eyni kütləli qapalı 3 qab verilmişdir, deyir. Uşaqlar, baxın, bunların, deyir, qabların kütlələri eynidir. Yaxşı. Deməli, buna bir M, buna bir M, buna bir M yaza bilərəm. Çünki, deyir, bunların kütlələri bərabərdir də. Yenə eyni kütləli qapalı 3 qab verilmişdir. İndi, uşaqlar, birinci qabın qazla dolu kütləsi. Gəlin görək, birinci qabın qazla dolu kütləsi nə qədərdir? N2 onun emiri nə qədərdir? Azot 14, kevran 28, 16 gələndə 44. Eləyirmi? 44, Y, üstə gəl M. Birinci qabın qazla dolu kütləsi oldu 44 Y plus M-ə. İkinci qab nə qədərdir? 12-yi 4-ə vuranda 48, 6 gələndə 54. Bu da eləyir 54 Y üstə gəl M. Bu birisində isə X-i bilmədiyim üçün nə yazıram elə? X, Y üstə gəl M-ə. Aydın oldu mu? Deməli, bizə deyir ki, birinci qabın qazla dolu kütləsi. Onda heç üçüncü qabı işləməyə ehtiyac yoxdur ki, neynirəm ilə, dəyişən də çoxdur, heç qalsın ilə. Aha, birinci qabın qazla dolu kütləsi, yəni 44 Y üstə gəl M, ikinci qabın qazla dolu kütləsindən 2,5 qram azdır. Deməli, uşaqlar,
54 y üstə gəl m-dən 2.5 qram azdır deyir. Çıxıram 2.5 bərabər eləyirəm buna. Olar mı? Aha. 54 y-dən 44 y-i çıxanda bu eləyir 10 y. Elə 10 y bərabərdir. M-lər onsuz da m-i bu tərəfə keçəndə m-lər gedəcək. Bərabərdir nəyə? 2.5-ə. Aha, əslində burada mənfi 10 y bərabərdir. Mənfi 2.5 eləyir. Mənfilər də gedəndə 10 y bərabərdir. 2.5-ə. Buradan da onda y-imiz nəyə bərabərdir? 0.25-ə. Əla. Deməli, biz nə tapdıq buradan? Artıq mollarını maddəmin tapdıq. Aparıb yerinə qoya bilərikmi? Yəni 0.125 mol N2-umuz var. 0.25 mol C4H6-mız var. Və 0.25 mol da X maddəmiz var. Əla. İndi bizə nə deyir? Sonra deyir ki, bax, birinci qabın qazla dolu kütləsi üçüncü qabın qazla dolu kütləsindən 4 qram çoxdur. İndi artıq biz birinci qabda molu tapdığımıza görə, hə, bunların da kütlələri M idi da, nə, bunlar M, aha, qabların kütləsi M. Aha, indi birinci qabın kütləsini hesablayacağım, bax buraya. N2 nə qədər idi, M-i 44, 0.125-ə vuran, hə, elə eləyək də, 44 vur, 0 tam, bizə dəqiqə, moluna vururam, 0.125, bax, bayaq neçəyə vurmuşdum, Y-ə, amma niyə indi Y-ə vurmadım, çünki Y-ə tapmışam da, başa düşdünüzmü? Aha, deməli, bu üstə gəl M. Birinci qabın kütləsi, bax, bu qədərdir. Bərabərdir. Üçüncü qabın, deyir, kütləsindən. Üçüncü qabı nə qədərdir? 0.25 x, bilmirəm axı x-i. Üstə gəl m. Üçüncü qab bu qədərdir. Bundan 4 qram çoxdur. Üstə 4 gəldi. Əla. Deməli, uşaqlar, bu 44-ü 0.25-ə vurmaq 4-də 1-dir də, yəni. 11 üstə gəl m bərabərdir. Deməli... Bu M, hə, yəni nə edirəm bu M-i? M-lər onsa bu tərəfə keçəndə gedir də, bir tərəfə keçəndə. M-lər gedir o heç. 11 bərabərdir nəyə? 0.25 x üstə gəl 4-ə. Buradan da 11-dən 4-ü bu üzə keçirsəm 7 bərabərdir 0.25 x-ə. Elə bil ki, 4-də 1-dir də, yəni onda 28. X bərabərdir 28-ə. Əla, deməli mən x-in kütləsini nə qədər tapdım? 28. Aydın oldu mu? İndi orada nə yazıbdır? Qoy ona baxalım. Hə, yazıb ki, X qazının molyar kütləsi. Mən X qazının molyar kütləsi nə tapdım? 28. O nə qədər verib orada? 6 A üstə gəl 4. Onda yazıram. Prosto bir dəqiqə yerimiz yoxdur. Buradan yazsam olarda 6 A üstə gəl 4 bərabərdir 28-ə. A-da nəyə bərabərdir? 28-dən 4-ü çıxan 24, 6-ya böləndə 4. Əla. Deməli, mən A-nı 4 tapmışam. İndi sonra nə deyir? Sualda qoy görək. Deyir ki, A ədədi. Mən A-nı neçə tapdım? A-nı tapmışam nə? 4. Yəni, 4 ədədi. Milidium xəstəliyinə qarşı mübarizədə istifadə olunan maddənin tərkibindəki P elementlərin sayına neçə faizidir? Əla, da bura qədər asan çətin hissəsini getmişəm də. O, hası maddəydi dedik? Mis kuporosu. Kuprum SO4 vur 5 mol su. Budur da, indi yerim yoxdur uşaqlar, burada hesablayıram. Gəlin siz mənə deyin görək, bax burada P elementi neçə dənədir? P elementi əlbəttə ki, burada 5 dənədir. Uşaqlar, P elementlərini, hə, mən sizə bir P elementlərini sayım da. Deməli, biz nə demişik? Demişik ki, deməli, birinci, ikinci qrupun əsas yarım qrup elementləri, litium, natrium, kalium, rubidium, sezium, fransium, berilium, magnezium, kalsium, stronsium, barium, radium, bir də qeyri-metallardan hidrogen və helium. Bax, bunlar S elementləridir. P elementlərini nətər tanıtmışdım sizə. P elementlərinizi yadınıza salın. Alüminium, qalay, qurğuşun və hidrogenlə, heliumlə başqa bütün qeyri-metallar. Biz sizdə dövrü qanun dərsinin zahında bunu sizə qəşək demişəm, orada saymışam. Deməli, P elementlər deyəndə nələr nəzərdə tutuldu? Hidrogenlə, heliumlə başqa bütün qeyri-metallar. Bir dəki nə? Alüminium, qalay, qurğuşun. Burada da nə görürəm mən? Uşaqlar, kükürtdən oksigen olacaq, burada 5 dənə, burada nə qədər olacaq, burada da 5 dənə elə. Niyə? Çünki hidrogen S elementidir, mis də ki, D elementidir. Ona görə biz bu mis kuporosun içərisində P elementi neçə dənə gördük? Neçə dənə gördük? 10 dənə. İndi bax, bu A var, bax, bu A ədədir, 4 tapışam da onu. O deyir, indi mis kuporosun içərisində, yəni milidium xəstəliyinə qarşı mübarizədə istifadə olunan maddənin içərisindəki P elementlərinin neçə faizini təşkil edir? İndi bunu buradan yuxarıdan yazacağım, yerim yoxdur da. O P elementim elədi 10 dənə. Onun opsiya olan bir şey riyaziyyatda neçə faizdir? 100 faiz. Bax, bu aldığım 4 də 2-iz, o deyir nə? 40 faiz. Cavabı aldım 40 faiz. Çox maraqlı sualdır doğrudan da. Çox test tapşırığın içərisində çox gözəl testlər var.
Yəni, həqiqətən də çox maraqlı. Düzdür, əlbəttə ki, çətin suallar da, yəni çətin sual da elə də asan sual deyil. Amma hissə-hissə, mərhələ-mərhələ dərk eləyə-eləyə getdikcə düşünürəm ki, sual o qədər də çətin deyil. Amma əlbəttə ki, ilk baxışda çətin, çox çətin görsənir, amma çox maraqlıdır. Həqiqətən də test tapşırığının içərisində çox gözəl testlər var. Aha, təbii ki, müəllifimizə bu barədə təşəkkür eləyə bilərik ki, bu cür gözəl, əziz müəllimlər sizlər üçün şərait yaradıbdır. Aha, deməli, uşaqlar, bu sualımızın izahı bu qədər. Sağ olun. Yenə deyirəm, kimlər ödənişsiz qrupumuza qoşulmaq istəyirsə, çətin sualları bu şəkildə, sadə şəkildə başa düşmək istəyirsə, WhatsApp nömrəmə yazsın. Nömrəni videonun altına qeyd eləyəcəm. WhatsApp-da yazsın, mən də qrupa əlavə eləyim. Hər gün paylaşılan suallardan həm xəbərdar olsun, işləsin o sualları, mən də arxasınca izahını göndərəcəm. Oldu, sağ olun.